Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Azərpoçt Məhdud Məsuliyyəti Cəmiyyətinin və Təhsil Nazirliyinin birgə təşkilatçılığı ilə fevral ayında start verilən növbəti Epistolyar inşa müsabiqəsi artıq yekunlaşaraq qalibləri müəyyən olundu. Müsabiqədə iştirak üçün 27733 inşa yazısı təhvil verilsə də, ümumilikdə 30 nəfər qalib seçildi. Ümumiyyətlə, mövzum zaman üzrə səyahət edən məktub buydu. İnşam İsveçrəyə göndərildi. İnşallah orada da bəyəniləcək. Əgər bəyənilsə, Berlin şəhərinə dəvət olunacağam və orada təlifnamə olacaq. Bugün burada olmağıma səbəbkar olan Azərbaycan Dil və Ədəbiyyat müəllimə də öz təşəkkürümü bildirirəm. İnşallah bundan sonraki uğurlarımızın da sayının artacağına ümid edirəm. Hər mövzu üzrə bir qalib olmaqla birinci yer üzrə 3 nəfərin hər birinə 150 manat, ikinci yer üzrə 6 nəfərin hər birinə 100 manat, üçüncü yer üzrə 9 nəfərin hər birinə 80 manat pul, eyni zamanda fəxri fərman və hədiyyələr təqdim olundu.